Milli Təhlükəsizlik Nazirində ifadə alınanda mənə psixoloji təzyiqlər edilib. Döyülmüşəm, 4 dişim sındırılıb. Bunu dekabrın 18-ci keçirilən məhkəmə prosesində təqsirləndirilən Şahin Novruzlu deyib, Bakı Ağır Cinayətlər Məhkəməsində nidaçıların məhkəmə prosesi davam etdirilib. Təqsirsiz olduğunu bildirən gənc fəal məhkəmədə ifadə verməkdən imtina edib. Məhkəmədə onun istintaqa verdiyi ifadələr və Facebook yazışmaları elan olunub. Şahin Novruzlunun 5 ifadəsi elan olunub. O məhkəmə zalında həmin ifadələrindən imtina etdiyini və onların təzyiq altında alındığını bəyan edib. Evimizdə aşkarlandığı deyilən Molotov kokteyli və narkotik maddələrin mənə aidiyyatı yoxdur. Evdə tapılan 90 min manata yaxın pul atıma məxsus olub. O, bu pulu öz işləri üçün dostlarından alıb. İfadə alınanda valideynlərim yanımda yox idi. MTN-də ifadə alan zaman mənə təzyiqlər ediblər. Döyülmüşəm. 4 dişimi qırıblar. Qasım Məmmədov adlı şəxs mənə qarşı təzyiqlər edib. Qasım Məmmədovun hərəkət, özbaşına hərəkətləri ilə bağlı sintaq dövründə artıq nə ki burada, artıq Şəkidə İsmail Laçilər ilə bağlı məhkəmədə də faktlar çıxır. Dünən yeri gəlmişkən təqsirlənən şəxslərdən biri Qasım Məmmədovun ona zor tətbiq etdiyi ifadə alarkən zor tətbiq etməsi və aldatması barədə ifadə verdi. Bu gün də meydana gələn fakt odur ki, Qasım Məmmədov 17 yaşında olan Şahin Novruzunu, yəni yetkinlik yaşına çatmayan şəxsi dindirir. Valideyn iştirakı olmadan qanun belə bir şübhəli şəxsin yalnız qanun nümayəndəsinin, yəni valideynin iştirakının dindirilməsini tələb edir. Belə olan halda 3 dəfə dindirib Milli Təhlükəsizlik Nazirində Şahin Novruzlu onun haqqında ifadə verdi. Heç birində də atası iştirak etmir. Prosesin ədalətsiz keçirilməsinə dair bizdə artıq ciddi şübhələr yaranır. İfadələrin və izahatların elan tam şəkildə elan edilməməsi. Bəzi vəsatətlər var ki, əslində prosesin obyektivliyini təmin etməyə yönəlib onlar rədd edilir. Bizi biraz təəssüfləndirir bu. O ifadələrin elan edilməsinin qətiyyən əhəmiyyət görmürük. O sübutları ittiham tərəfinin güvəndiyi, belə deyək, əsaslandığı, istinad elədiyi sübutlar ortaya qoyulmalıdır. Görək ki, bu sübutlar nə dərəcədə bu ittihamların əsasına qoyulur. Biz burada ittiham tərəfinin, indi də siz də şahid oldunuz ki, qeyri-qanuni yollarla əldə etdiyi ifadələrə istinad edilir ki, o ifadələrdən əvvəl bu şəxslərin üçünün də verdikləri izahatlar var. Məhkəmə dekabrın 19-unda davam edəcək. Nidaçılar Məmməd Əlizov, Bəxtiyar Quliyev, Şahin Novruzlu, Rəşadət Axundov, Üzeyr Məmmədli, Rəşad Həsənov, Zahar Qurbanlıya qarşı əsker ölümünə son 10 mart aksiyası ərəfəsində aksiyada istifadə üçün Molotov kokteyli hazırlamaq ittihamı irəli sürülüb. Bu gənclərin bir neçəsinə qarşı həm də narkotik maddə ittihamı irəli sürülüb. Azad Gənclik Təşkilatının fəalı İlkin Rüstəmzadə isə xulqanlıqda ittiham olunur. İstintaq dövründə gənclərə qarşı kütləvi ixtişaş təşkil etmə və ya belə ixtişaşlarda iştirak etmə maddəsi ilə əlavə ittiham irəli sürülüb. Beynəlxalq hüquq müdafiə təşkilatı Amnesty International müttəhimləri vicdan məhbusu elan edib.